Qarabağda döyüşən 100-ə yaxın erməni Ermənistan-Türkiyə münasibətlərinin normallaşması prosesinə etiraz olaraq İrəvanın Zvartnost hava limanına gedən yolu bağlayıblar. Erməni kütləvi informasiya vasitələrinə istinadlı xəbər verir ki, aksiyanın keçirildiyi ərazidə çoxlu sayda avtomobil yığılıb. Polislə toqquşmalar var. Azərbaycanlı deputatlar Ermənistana gəliblər. Türkiyə ilə reyslər açılıb. Bəs bizim Qarabağda ölən uşaqlarımız necə olsun deyə aksiya iştirakçıları bildiriblər. Aparılan danışıqlardan sonra avtomobillərin hərəkəti qismən təmin olunub. Lakin vəziyyət hələ də gərgin olaraq qalmaqdadır. Qeyd edək ki, sabah İrəvanda Avronest Parlament Assambleyasının komitə iclasları keçiriləcək. İclaslarda Avronest Parlament Assambleyasında Azərbaycan nümayəndə heyətinin üzvləri Tahir Mirkişli və Sultan Məmmədov da iştirak edəcəklər. Gel, canapar basıl çinmeli.